Almanlar, Almanlar! Ne? Alman faşistləri yalnız ön cəbhədə güllə yağışında canlarını qorumağa çalışan uşaqların deyil, əsir götürüləndə belə arxa cəbhədə min bir əziyyətlə böyüyən körpələrin ən şirin illərini əlindən alıb. O uşaqlar nəinki dadlı yemək yüzünə, ən əsası valideyn təbəssümünə həsrət qalıb. Nə yiyirsən belə? Mıx, ləzzət! Tulla yana, qarın ağrısına düşərsən. İkinci Dünya Müharibəsi faşizmə qarşı döyüşdə yanaşı, həm də aclıqla mübarizə demək idi. Təkcə böyüklər deyil, küçələrdə oynayan uşaqlar belə bir tikə çörəyin dərdini çəkib. Ömrünün 90-cı pildəsinə şərəflə qalxan xalq rəssamı heykəltaraş Ömər İldarov da müharibənin aclıq dövrünün şahidi olub. Açılsa qolud. Mən, siz bilirsiniz, bir gün çörək yoxdur, yenə yoxdur. O ayrı şeydir. Qolud na psixiku действует. У нас было много полных женщин. Кисловодская гидерди, Арылха Махчур, Нейли Ирди, Топанына качып, heç nə kim eləyim. Ama bir aydan sonra, lap böyle silotka kimi olur. Ben balaca boydayım. Ben sportdan məşğul olum, çox olmuşum, gimnastikada. Ama ben balaca boyda, mənə az yemək yürüm bəsdir də. O payok nə verirdi mənə çatırdı. Müharibə cəhənnəmin sinonimidir. O qır qazanına bənziyir. Günahsız böyüklər, uşaqlar müharibənin alovunda yanmamaq üçün yaşamaq uğrunda var gücü ilə mübarizə aparırdı. Sən çörəyi ye, hər adama fikir vermə, cəhənnəmə ki. Cəhənnəmə ki, sözə baxa. Miniatür Kitab Muzeyinin direktoru Zərifə Salahova təkcə 2-ci Dünya Müharibəsini deyil, ondan əvvəl repressiya dövrünün də əzabını görüb. Atası Teymur Salahov haqsız günahlandırılaraq xalq düşməni damğası ilə həbs olunub. Anası 5 uşağa tək başına baxmaq məcburiyyətində qalıb. Müharibə vaxtının uşaqları hamısı öz zəhməti ilə, öz bilikləri ilə, onu da bilirsiniz, məktəbdə müəllimlər də başqa idi. Təsəvvür edirsiniz ki, ot, mən ikinci sinifdə deyirəm də, müharibə uca başlamışdı. Varvara Dmitrievna müəllimə, o Tahirədə birinci, dördüncü sinifə icən dərs verib. Mənə də bir, iki, ot, sonra bizlə köçdü qovruq. Deməli, o yazırdı, Tahirə də mənə də yazırdı ki, мы дети фронтовика, что папамыз, ki bizə bir dənə bulka versinlər. Bilseydilər ki, bu xalq düşmanı uşaqlarını, onu güllələyərdilər. Bunu yaddan çıxartmaq olar. Müharibə həm də ana layihasını unutmaqdır, ata səsini doyunca eşitməməkdir. Xalq yaşçısı Anar da müharibə vaxtı gözünü də qapıdan çəkməyən, ata yolunu səbirsizliklə gözləyən uşaqlardan olub. Atam cəbhədə idi, Qrimda demək, qəzetlər müxbir kimi işləyirdi, qəzetin əməkdaşı kimi işləyirdi. Oradan reportajlar yazıldı Azərbaycanlı döyüşçülər haqqında və göndərirdi Azərtaca da, indi Azərtaç deyirik, o Astaqdır. Astaqın müdürü də zəng edir, çünki bütün göndərdiyi şeylərdə reportajların axırında bir kəlmə yazır, Nigara Salam. O şeyi Astaqın müdürü də zəng edib, xəbər edirdi ki, yəni sağ salamatdır, bilirdi. Bir gün demək xəbər oldu ki, atam qayıdır, anam evdə yoxdur, nənəmlə çıxdıq, bizim atam kitab pasajının üstündə olurdu da. Orada dayandıq, o bax, tramvay gəlib oradan keçirdi. Nənəm dedi, sən bu tərəfə bax ki, tramvayla gəlsə, oradan gələcək. Mən bu tərəfə baxım ki, maşınla gəlsə, oradan gələcək. Tramvayla gəldi, oradan da gəldi, mən atıldım, oyunun yanındadır. Silah günahsız axıdılan qandı, xatirələri dəlib deşəndi. Təəssüf ki, 2-ci Dünya Müharibəsindən sonra nə müharibələr, nə də silah istehsalı azaldı. Kaş ki, bütün silahları sadəcə muzeydə görək. Müharibə uşaqlarının xatirələrinə ehtiramla. Ülviyyə Heydərova, Xalid Əliyev, Elçin Tağıyev, Urfan Əliyev, Xəbərlər.